Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların hərbi xidmətə yararlı yaxud yararsız olması barədə qərar verilməsi qaydası dəyişir. Bu, Milli Məclisin 16 oktyabrda keçiriləcək iclasının gündəliyinə daxil edilən hərbi vəzifə və hərbi xidmət haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb, layihəyə əsasən rayon şəhər. Şəhərdə rayon çağırış komissiyaları tərəfindən bu qanunun 15.2.2, 15.2.5 maddələrində 15.2.2 sıradan kənar həqiqi hərbi xidmətə yararlılıq haqqında 15.2.3. Sağlamlıq vəziyyətinə görə həqiqi hərbi xidmətə müvəqqəti yararsız hesab edilməklə çağırışa möhlət verilməsi haqqında. 15.2.4 DİNS dövrdə həqiqi hərbi xidmətə yararsızlıq, müharibə dövründə məhdud yararlılıq haqqında 15.2.5. Həm DİNS dövrdə, həm də müharibə dövründə hərbi xidmətə yararsızlıq haqqında nəzərdə tutulmuş qərarların verilməsi üçün yekun tibbi müayinə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan, qurum tərəfindən aparılacaq. Bəs yeni qanunun mahiyyəti nə olacaq?